Azərbaycan Respublikası Silahlı Qüvvələrinin en saylı hərbi hissəsində kiçik gizir kimi xidmət aparan Rəşad Əliyev və qardaşxan Abuşovun Zəngilan rayonu ərazisində döyüş əməliyyatları zamanı öldürülmüş erməni hərbi qulluqçularının meyitlərinin üzərində təhqiredici hərəkətlərə yol vermələrinə, etdikləri hərəkətləri smartfon tipli mobil telefonla video qeydə alıb sosial şəbəkələr vasitəsilə digər şəxslərə göndərilməsinə əsaslı şübhələr müəyyən olunmuşdur. Həmçinin istintaqla Azərbaycan Respublikası Silahlı Qüvvələrinin en saylı hərbi hissəsinin əskərləri Arzu Hüseynov və Ümid Ağayevin Xocavənd rayonunun Mədətli kəndi ərazisində yerləşən qəbristanlıqda ermənilərə məxsus qəbir daşlarını dağıtmaqla üzərlərində təhqiredici hərəkətlərə yol verilmələrinə, etdikləri hərəkətləri smartfon tipli mobil telefonla video qeydə alıb sosial şəbəkələr vasitəsilə digər şəxslərə göndərilmələrinə şübhələr üçün əsaslar müəyyən olunmuşdur. Rəşad Əliyev, Qardaşxan Abuşov, Arzu Hüseynov, Ümid Ağayev cinayət məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb olunmaqla barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilmişdir.